Salam köpçilik, men Mihrigül Musa. Hazır sizlere Uyghur yazgıcısı Abdulla Ayyub'un kitabını tanıştırıp ötmekçi. Abdulla Ayyub, men üçün Kuyaşnara Erkinlik deydu Mahbus Ruhlar degen kitabıda. Özünün aqalli haq hukukunu qoğdaşıq terişçallıq körsetken o, tabiyyatın, normal cemiyyatın, en oddi insanlıq süptidin ayrı bitilidu ve 15 ay qamaq cezası ötdeydu. O, bu yerde ay nurini yaki kuyaş dalarlarını körelgeligidin alem çişatlanıdı. Kiçikkin mihirge, hürmet gelişkende özünün sans firemez, belki insan ikkeligini, kutuluş ümidinin şoğulisini ve hayatının lezzetini yiskiludu. O kitabda hacetinin, cerahetinin ve zeynin turakları dimaklarını gaskılılgın. İşiklerinin taranglap içilişleri minlerini carasılıp, zencirlerinin şaraklap sörülüşü yürekini kan kılılgın küllerini yazıdı. 2018 yılın 2020 yılı aprilgıca o 16 sabık mahbusunu ziyaret kılıp, öz yatkan turmalarının hazır 3 milyonu yakın Uyghurlar kamalgan yığılış lagırı aylandırılgan orullarının şu ihkalligini tahkıklaydı ve bu kamakhanlarının hazır terbiyeləb özgertiş merkezi, kəsbi maharet terbiyeləş merkezi deyilip, özü rufçırgan sorakhanı da sorak kılış, kamakhanı da gündüb baylarının zoru arqılıq yüklengen cinayetini qobul kılışı məcburlaş, kamırda cinayetçilere xorlu tüp ıqrarğı zorlaş, ders bilen 1100 qatarlıq vasitlerinin hazır mı mevcut ikerliğini uçuklaydı. O kitabı da mundaq yazıdı. Mən 428 günlük tutkun hayatta kamaklarının məhbusluq zavut ikerliğini his kıldım. Bu kitabımda təfsilatla arqılıq Xitay dövlətinin kamakana deyilgən zavutta kişilere məhbusluq kesilini qandaq yoxdurğanlıq ini. Qamaqdaki məhbusluq duyğusunun məcburluqda qandaq şəkilləndirilgənliyini, soraqxanada iqrarğı zorlaş, kamırda tövük qıstaş və axırda cinayətlərin tapşırğıcılarının bir məhbusqa qandaq təsir görsədiyini yazdım. Bu kesəlini amalsız yuxdurub alğanların qandaq asallı iqrar qıladığını bayan qıldım. Hətta bu kesəlinin qamaqdan kin kişini qandaq qıynaydığına şəxsən özüm guva buldum. Menin bayqışımca qamaqdan çıqqan adam hər yerdə özünü paylanıb atqandak tuyğudan qutulalmaydı. Qamaqdan çıqqanlar gərç gündüpayının paylaşıdan qutulğan bolsumu, davamlıq şundaq bir adamın paylab turub atqanlığından guman qılıb yaşaydı. Bu kitabda gaya sor qamaq sistemisinin içində minyüş, qiynaş və milli kimlikdən tanduruş vasitələri və şu sisteminin sırtıda bolub atqan oxşas şəkildəki zulüm qələmgə elinğan.